Salam dostlar. Biz sizə Word proqramı haqqında bəzi məlumatlar vermək istəyirik. Yəni Word proqramı haqqında anlayışı olmayanlar üçün ilkin bəzi funksiyaları öyrətmək istəyirik. Bunun üçün deməli Pusk menüsündə Word sözünü yazmalı. Word sözünü yazmalı. Deməli proqramı tapmalılar. Gördüyünüz kimi Word 2012 yazılıb. Enter və ya mışkanın mouse-un sol düyməsini basmaqla Word proqramına daxil oluruq. Sonra boş səhifə seçirik. Bunlar gördüyünüz kimi şablonlardır. Boş səhifə seçib Word proqramına daxil oluruq. Gördüyünüz kimi burada Word proqramında menyular mövcuddur. Biz indi bəzi funksiyaları sizə göstərəcəyik. Hansı ki Home bölməsində. Yəni burada bir neçə menyular mövcuddur. Hər dəfə onun üzərinə basanda altta funksiyaları dəyişilir. Misal üçün Home gördüyünüz kimi burada belə bir funksiyalar var. Insert basırıq, amma onlar dəyişilir. Başqa-başqa funksiyalarla əvəz olunur. Design, Page Layout, Reference, Mailings, Review, View, Acrobat. Biz Home bölməsi ilə məşğul oluruq. Deməli, burada gördüyünüz kimi birinci düymə paste düyməsi, cut, copy, bir də format painter. Bunlar nə üçündür? Hər hansı bir sözü yazdıq və bu sözü kopyalayıb çoxaltmaq üçün həmin sözü seçirik. Copy düyməsini basırıq və sonra paste düyməsini basmaqla həmin sözün kopyasını çoxaltmış oluruq. Əgər bu copy düyməsindən istifadə elədiksə, onda orijinal söz özü qalır, qalan yenidən sözlər daxil olunur. Və yaxud biz bütün test sözləri seçib cut, yəni bu qayçı ilə olan cut düyməsindən istifadə edirsə, onda bütün həmin sözlər ləğv olunur. Yəni onları bütöv kəsib yaddaşına götürür, sonra paste düyməsinin köməyi ilə onlar təzədən daxil olurlar. Format painter isə bir sözün xüsusiyyətlərini digərlərinə köçürmək içindir. Misal üçün bu söz bold, rəngli və italikdir. O biri testlər isə adidir. İndi mən bir neçə sözü istəyirəm birinci testdə olduğu kimi formatlaşdırım. Bu zaman həmin sözü seçirəm. Bu format painter-ı götürüb istədiyim sözün üstündə basmaqla həmin sözləri də orada göründüyü vəziyyətə gətirə bilirəm. Əgər biz bir sözü seçib Format Painter düyməsini bir dəfə basırıqsa, onda istənilən bir sözün üzərində bir dəfə basırıq, həmin söz dəyişilir. Qalan sözləri üçün biz əməliyyatı yenidən təkrarlamalıyıq. Amma əgər lazımdır, biz bir neçə sözün rəngini dəyişək eyni zamanda, bu zaman seçdiyimiz sözün üstündə hər hansı sözü seçib Format Painter düyməsinin üstündə iki dəfə ardıcıl mouse-un işarəsini basıb ondan sonra istədiyimiz sözləri gördüyünüz kimi bax belə formatını dəyişdiririk. Və yaxud indi test sözü mən o biri sözlərlə onun formasını köçürdəcəm. Format Painter iki dəfə bastım və istənilən sözlərin üzərində gördüyünüz kimi bu funksiyanı yerinə yetirdim. Burada bu bölmədə biz şriftlərin növünü seçib dəyişə bilərik. Misal üçün adi test sözü biz bunu dəyişib bir dəqiqə özür istəyirəm. Bizim üçün görünsün. Biz burada gördüyünüz kimi müxtəlif növ şriftlərdən istifadə edə bilərik. Görürsünüz, hər bir şriftin özünə uyğun forması və görünüşü var. Buradan şrifti təyin edirik. Burada ölçü verə bilərik. 8-dən 72-yə qədər ölçülər var. Hər hansı birini istəsək seçirik. Əgər burada olan şrift ölçüsü yoxdursa, bu zaman biz nə edirik? Bu böyütmək istədiyimiz sözü seçirik.
Burada mouse'un işarəsini basıb bura istənilən bir ölçünü yazırıq. Məsələn 72-dən yuxarı yoxdur. Mən yazıram 78 və enter düyməsini basmaqla həmin sözü 78 ölçüsünə gətirirəm. Bu böyük A, kiçik A şriftləri böyütmək və kiçiltmək üçündür. Gördüyünüz kimi. Bunun köməyi ilə biz sözlərin əgər birinci hərf və digərləri böyük hərf, kiçik hərfə dəyişmək istəyiriksə, bu zaman bu funksiyadan istifadə edirik. Bunun üçün deməli bir neçə söz yazıram. Bunları seçirəm. Buradan ancaq baş hərflər böyük olsun. Bütün hərflər kiçik hərflərlə yazılsın. Bütün hərflər böyüklə olsun. Hər bir sözdə birinci hərf böyük olsun. Və yaxud da birinci hərf böyük, qalanları kiçik olsun. Standart belədir. Yəni cümlə başlayanda birinci hərf böyük. Bunun köməyi ilə bu düymənin köməyi ilə biz bütün formatları ləğv edirik, mətni əvvəlki köhnə vəziyyətinə qaytarıb gətiririk. Bütün rəngi, ölçünü, boltdur, yəni yağlı olub və yaxud italik olub, fonuna rəng verilib, bütün funksiyaları ləğv edib standart vəziyyətə gətiririk. Ölçüsü də qayıdır standart 11 şrift razmerinə. İndi təzədən təkrar mən bunu böyüdürəm. Bunun köməyi ilə deməli, biz sözlərin əvvəlinə, hər abzasın əvvəlinə gördüyümüz bu işarələri əlavə edə bilərik. Burada isə biz abzasları rəqəmlə və yaxud belə rom rəqəminə və yaxud ABCD hərflərlə nömrələyə bilərik bu funksiyanın köməyi ilə. Bu funksiyanın köməyi ilə biz abzası sağa və yaxud geri çəkirik. İstənilən abzası seçib belə çəkib geri apara bilərik. Onu burada gördüyümüz bu işarənin köməkliyini də sağa, sola apara bilərik. Bu funksiyanın köməyi ilə biz sözləri sortirovka edirik. Sortirovka yəni biz bir neçə söz yazırıq, bir neçə adam adı yazırıq. Və yaxud və s. Bu sözlər gördüyünüz kimi əlifbə sırası ilə düzülməyib. Onu əlifbə sırası ilə düzmək əgər lazımdırsa, bu zaman biz bütün adları seçib A-dan Z-yə, yəni sortirovka edirik. Bu funksiyanın kömək ilə OK basırıq. A, B, D, K, O, R, S, T. Gördüyünüz kimi əlifbə sırası ilə düzüldü. Bu funksiyalardan istifadə etməklə biz stil seçə bilərik, yəni başlıq, mətnin başlığı hansı formada olsun. Baxın, burada çoxlu belə stillər var. Kömək ilə edirik bunu. Find, yəni sözü tapmaq. Find, sözü tapmaq. Misal üçün, biz Akif sözünü tapmaq istəyirik. O zaman mətnində Akif sözünü tapırıq. Əgər biz Samir sözünü tapmaq istəyiriksə, Samir tapırıq. Bütün mətnində nə qədər Samir var, hamısını tapıb çıxardır. Find funksiyasının köməyi ilə bunu edirik. Replace isə biz Samir sözünü tapıb, deyək ki, Eldarla əvəz eləmək istəyirik. Bu zaman replace edirik. Samir sözü replace Eldarla əvəz olundu. Və yaxud Eldar sözü test sözü ilə əvəz edirik. Replace all elədiyi də bütün Eldar sözləri hamısı test sözləri ilə əvəz olunacaq bu funksiyanın köməyi ilə. Bunlar seçim üçündür. Yəni, bütün hamısını seçmək olar. Select all. Select object. Yəni ki, əgər burada obyekt varsa, bu zaman o obyekti seçir.
Misal üçün biz bir figur seçək, daxil edək bura. Deyək ki, bir bunu seçək. Bir oxşarı seçək. Bu zaman biz select obyektləri seçək. Bu select obyektin köməyi ilə. Select all bütün hamısını seçir. Bundan başqa, deməli, bizdə şrifti qalınlaşdırmaq üçün bold, yəni B işarəsini basırıq, bold qalın olur. İtalik yazdıqda əgər fikir verirsiniz, misal üçün babək sözünü böyüdürəm. Diqqət eləsiniz, A hərfi çap hərfi ilə yazılıb. Biz İ basanda o əl yazma formasına keçir. Yəni italik olanda bu formada olur. U hərfi isə underline, yəni ki, mətnin altından xətt çəkmək. Burada növləri var. Dalğalı xətt çəkilsin, qırıq-qırıq xətt çəkilsin və ilaxır və sair bu xəttlərdir. Bu mətnin ortasından xətt çəkir. Bu misal üçün biz 25 dərəcə yazmaq istəyiriksə, bu zaman x2-ni seçib biz 0 yazmaqla 25 dərəcə yazırıq. Və yaxud 20 deyək ki, bu düyməni basırıq. Belə bir şey və yaxud 2 formada bundan istifadə edirik. Bu A hərfinin köməyi ilə biz bu mətnə tem verə bilərik, yəni kölgə verə bilərik, müxtəlif formalar sala bilərik. Burada da göstərildiyi kimi belə bir yazılar formalaşdıra bilərik. Bunun köməyi ilə biz mətnin fonu rəyləyirik və yaxud götürürük. Bu isə mətnin özünü rəyləyir. Yəni şriftlərin özünü rəyləmək üçün bu funksiyadan istifadə edirik. Bu düymələrin köməyi ilə biz mətni soldan, ortadan və yaxud sağdan yazmaqla mətni davam edə bilərik. Bu funksiyanın köməyi ilə biz mətnin arasındakı məsafələri çoxalda bilərik. Sətirlər arası məsafəni çoxalda bilərik. Biz fon verə bilərik mətnə. Bütün mətnin fonunu rəyləyə bilərik. Bu vasitəsilə biz cədvəl formasında mətni, seçdiyimiz mətni sala bilərik. Burada da müxtəlif növləri var. Ola bilər ki, biz təkcə sol tərəfin və yaxud üstün və yaxud altından xətt çəkmək və yaxud ortadan xətt çəkmək istəyirik. Baxın, ümumi ramkayı almaq istəyirik. Burada funksiyalar seçə bilərik. Biz Home bölməsinin, Microsoft Word 2013 proqramında Home bölməsində olan bütün funksiyaları izah etməyə çalışdıq. Gələn dərslərimizdə insert, design və digər menyuları sizlərə göstərməyə çalışacağıq. Sağ olun.